Hər vaxtınız xeyir olsun YouTube kanalı izləyicilərim. Bugün mən sizə Abşeron rayonu Məhəmmədli qəsəbəsində 2.2 sot torpaq sahəsində 4 otaqlı bir mərtəbəli həyət evimizi sizə təqdim edirəm. Həyətində bisetkası var, sanitar qovşağı yerləşir. Evin sənəti evində torpağında kupçasıdır. Sanitar qovşağının aksesuarları quraşdırılıb. Həyətinə çox gözəl bir səliqəli bisetka yığılıb. Padvallı evdir, kürsülüdür, həm də teraslıdır. Qiymət 125 mindir. İpotekaya da yararlıdır. Səliqəli evdir. Spar marketə yaxındır. Yolla arası 150 metr məsafədə yerləşir. Yola yaxındır. İstilik sistemi kombi aparatları quraşdırılıb. Sağda mətbəx yığılıb, mətbəx mebelidir. Terasa çıxışı var və mətbəx mebeli qalır. Bir dənə disko otaqdır, 120 kvadrat metrdən ibarətdir. 4 otaqdan ibarətdir. Sağda bir yataq otağıdır. İkinci belə geniş yataq otağıdır. Yenə də sanitar qovşağı evin içərisində duş kabinəsi və aksesuarları quraşdırılıb. Gir yaşadı, heç bir xərc tələb etmir. Təcili satılır. Evin qonaq otağıdır. Real alıcıma endirim olunacaq. Mərkəzi kanalizasiya sistemi daimidir. Şambu deyil. Qiymət 125 min. Sənəd kupça. Qiymət 125 min. Real alıcıya endirim olunacaq səhifədən gələn alıcı. Həyətinə də rahatlıqla maşın girər. Təcili satılır.